Salam dostlar, kanalıma xoş gəldiniz. Bu gün sizə heyvanlar haqqında maraqlı məlumat verəcəm. İndi isə keçək videomuza. 1 kq bal balçıqmayçı arı ən az 2 milyon çiçəyə qonmalıdır. Avropalılar ilk dəfə zürafa gördüyündə onu dəvəpart adlandırmışdı. Çünki onu dəvə ilə leoparın qarışığı olduğunu düşünürdü. Qarışqalar Badanlarına görə ən böyük beyni və başı olan heyvanlar, həmçinin öz çəkisini 65 qatında aşağı bilən heyvanlardan biridir. İtlərin ev cinsinin 400 növü var. Qluan balıqları hamsi doğulduqda erkək olur. Zamanla cütləşmək üçün bəzi növləri dişiə çevirmək məcburiyyətindədir və kürə qoyur. Yer üzündəki canlıların 70 faizi bakteriyalardır. Köstəbək bir gecədə 76 metr uzunluğunda tunel qaza bilir. Dəvəquşunun yumurtası o qədər böyükdür ki, onu tam bişirmək üçün 40 dəqiqə gözləmək lazımdır. Çərçəngin qanı ağ rəngdədir və nadir qan növlərindən biridir. Xərçəngin qanı isə mavi rəngdədir. Şimpanze yer üzündə özünü düzgüdə tanıya bilən yeganə heyvan nisidir və insandan sonra ən dərəkəli heyvan sayılır. Filllər və insanlar Başda təyə bilən yeganə canlılardır. Timsaqlər çiyin dərin dibinə çıxmaq üçün daş parçaları udurlar. Palancıların nəinki tükləri, hətta dəriləri də zolaqlıdır. Zirafilər yer üzündəki ən böyük qan təzqinə və qurudakı heyvanlar arasında ən böyük ürəyə malik olan heyvandır. Mavi balinanın bir dili normal bir fildən daha ağırdır. Palancılar Hətta dilinin üzərindəki tüklərlə insanın dərisini sümüyündən ayırmağı bacarır. Bu şəkildə gördüyünüz şey bir mavi balinanın ürəyidir və o qədər böyükdür ki, damarlarının içini insan belə sıxışmağı bacarır. Pinqvin yeganə quşdur ki, üzməyi bacarır, lakin uçmağı bacarmır. O həm də yeganə quşdur ki, iç yeriyir. Həmçinin pinqvinlərin yumurtaları erkəklər tərəfindən saxlanılır yalaca bir tırtılın bədənindəki əzələlərin sayı normal insan əzələlərinin sayından daha çoxdur. Köpək balıqları ana bətində çox olur, lakin güclü bala digərlərini yeyir və tək dünyaya gəlir. Köpək balıqları milyon damcı suda bir damcı qanın izini hiss edə bilər. Elbizin sürəti saniyədə 1.5 mm-dir. Dəvənir üzündə 3 qaşı vardır. Bir balinanın ürəyi sadəcə 9 dəfə döyünür və ən az qan təziqinə malik heyvandır. Sıqovlar həmişə yeyir. Ac olsalar da, olmasalar da. Ağcaq belə elə məsələlər onların dişləri normaldan uzanar və ağızlarını zədələyə bilər. Ağzaqanatlar hələ dinozavr dövrlərindən mövcud olmuş bir canlıdır. İlanın başı kəsildikdə insanları dişləməyə bacarır. Səbəb isə ilan öləndə belə reflekslərini itirmir. Hamçı inanlar insanların və digər heyvanların bədəninin temperaturunu görür və çar heyvanlardır. Çapənək dadı dizlərindən alır. Zəhərli bir qurbağa 2200 insanı öldürə biləcək qədər zəhər daşıyır. Balinanın təzə doğulduğunda 1 ton olur və gündə anasından 45-60 litr arası süd içir. Mavi balinanın əlçəyinin dişləri 33 metr, dişisinin dişləri isə 32 metrdən çağıdır. Sağ olun.